Hüseynzadə adına 20 nömrəli məktəb lisein aşağı sinif şagirdləri arasında kütləvi zəhərlənmə olub. Bakı şəhəri üzrə Təhsil İdarəsindən milli azad verilən məlumata görə, aprelin 6-da məktəb lisein bufetində toyuq əti yeyən uşaqlarda qarın ağrısı əlamətləri müşahidə olunub. Qeyd olunub ki, məktəb rəhbərliyi təcili tibbi yardım çağıırıb. Şagirdlər dərhal müvafiq səhiyyə müəssisəsinə çatdırılıb. Həmçinin məktəb rəhbərliyi aidiyyəti dövlət qurumlarına və şagirdlərin valideynlərinə məlumat verib. Hazırda uşaqların vəziyyəti qənaətbəxşdir. Bildirilib ki, məktəb liseydə yaşayış xidmətini təşkil edən Tais Equipment-dir. Yaşayış xidməti göstərən qeyd olunan şirkətin fəaliyyətinə aidiyyəti qurumlar tərəfindən müvafiq nəzarət olunur.